Məhbubə ağam Əli qızı. Məhbubə xanım, evin ünvanı deyim. Əlbəbə Abdullayev 16. Mənim evimlə bərabərdir nömrəli, fərqi yoxdur. Amma burada mənim bir dənə otağım vardı, tuvaletim vardı. Burada da bir dənə otağım var idi. Otağımın da içində özümə qarşı əşyalarım var idi. Evdə işlədən əşyalarım vardı. Hamını uçurtdu, qoydu yerə. Heç mənə demədən, mənimlə müqabilə bağlamadan, mənim xəbərim olmadan bir vaxt çıxdım, baxdım, gördüm ki, hırıldayırlar, gülürlər. Amma nə görürsünüz, sizi uçurtduq da sənin üçün. Pulunu vermişsiniz, müqabiləmi bağlamışsınız, yox. İndi bir dənə xahiş edirəm səndən. Gəl bir dənə içəri qabağı çəkək. Gidək. Gəl, mənə tut da bəlayım. Gidək, Məhbubə xanım. Gəl bura, səni də əziyyət verirəm qızım. Yox, əziyyət yoxdur, xoşdur. Qurban olaram sənə, əllərimə də qurban olum. Allah haqqı, sizdən yoxdur da. Nare deyirəm onlara qurban olum ki, onlar yaxşı çəkirlər. Gəlirsiniz, xanım? Gəlirəm. Gəlin, bax görürsən, nez gündə yaşayırıq biz. Baxın, gözlüyü gündə yaşayırıq. Bax, mənim evim var budur. Daxşar, keçəklər tökülüb. Sarapan atmışam evin üstündə ki, dammasın. Xanım, burada yaşayırsan? Burada yaşayıram. Baba, sökü yövdü yaşayırım. Xanım, təhlükə deyə bura. Bax, katılaban atırlar burada. Bax, katılaban atırlar. Bax, bunun evin dalı da qonşudur. Baba, evin dalı da qonşudur. Bu gecə evinin dalından atacaqlar. Səhərəcə burada traktor katılaban atır. Evimin dalında da katılaman. O dərəni görürsən. Bəli. O dərə də öydə də mənim evimin dalındadır. Bax, evim belə qalıb, yanı ki, xanım, gir içəri, gir. Qurana and olsun. Yox, içəridə heç nə yoxdur. Ancaq uçulur. Görürəm ki, ev gedir xırda-xırda. Burada yaşayış var axı. Hə, burada mənim qonşumdur. Bunun evin də dalını dağıdıblar. Bu da qonşumdur, evdə yoxdur, indi işdədir. Bax, mənim də evim bax buradır. Bu sizin evinizdir. Bu mənim evimdir, bu uçulan yer mənim evimdir. Xanım, gecə evin divarını bir layı sökülər. Bilirsən necə, divan qoymuşam. Gəl, bax, qurban olum sənə, açım, bax. Deyirlər mənə ki, nə olsun, nə qoymasın da ayaqlarım göydə də, mənə deyirlər. Kim deyir onu? Rafael. Rafael deyir. Sonra deyirlər mənə ki, hələ sözü demə də, sən də. Heç kəsə demə, çəkilişə demə. Hələ şey olar, deməyim. Sənə qurban olaram, bax yenə, bax, divanım buradadır. Gəl evə, çıxartmə, kavu, gəl evə. Gəl evə, çıxartmə. Bax, divanım buradadır. Bax, buradadır divanım. Ha, evə şey nə göndərdi? Qurana and olsun. Xanım, bu divar əsir. Hə, bax, bu divardır. Bax, bax, bu divar əsir. Malalar tökülüb. Tökülür, bax. Bax, görsən, malalar tökülür. Hamısı onların əllərindən gəlib. Bax, divarım görəcək, yox idi məndə əli şeylər. Xanım, o sudur dağlı. Bax, yox, divar o bayırdan olur. Hə. Onu bayırdan eləyiblər hamısını. Mənim divarım yoxdur bayırdan. Bir-birə daşın üstündə qalmışam. Xanım, bax, bir dənə bu. Bunu söykənə bilmirəm divara. Bunu söykənə kimi görürüm, cıq-cıq-cıq eləyir. Özə bu qabağı da onun balaca daşınandır. Bax, panerdir. Üstündən paner vurulub. Köyünü divarlardır. Daha bilmirsən, torpaqla tikilən divarlardır. Götür bunun divarı. Bunun aşağısı yoxdur, xanım. Bax, o bəkədə 12 metrə dərinliyindədir. Bax, evin yanı dalı divarı ilə. 12 metrə dərinliyindədir. Mənə deyirlər ki, çox otur burada dala bilə söykənməklə ki, ev gedir. Hərdən görürəm, çıx-çıx-çıx padalok eləyir. Məhbubə xanım, Rəfəl müəllimin qabulunda olmuşsunuz? Olmuşam. Nə deyir? Bax, əvvəl mən onun qabulunda oldum. Dedim ona ki, mən səndən heç ilə istəmirəm. 50 kvadra, mənə ev ver yenə 50 min. Qalanına da burada ev verərsən, nə qədər varımdırsa. Mənə dedi, 48 varımdır. Dedim, əyib yoxdur. Gəli, Abdalın azadından mənə 50 min ver. Gedim, bir dənə ev alım. Sonra qalanına burada nə ev olar, olmaz, bunu verərsən. Dedi, yox ki, yox. Sonra getdim, sonra gəldi, özü dedi ki, 70 verirəm sənə. Dedim, 70-lə mən nə alım? Mənim hal-hazırda bu evim məhkəmədən gəlib ölçüblər, 67 kvadrat çıxıb. Hı-hı. Mənə deyir ki, sənin 48 kvadratın var. Sənin qurban olum, 68 ilə 48-in nə qədər arası var? Gör də nə qədər xeyir var. 19. Deyir mənə 2 min nə verirəm sənə. Deyirəm, yaxşı, mənə sən 2 min nə verirsən, mən gedim, haradan alım? 100 minə ya, indi şəhərdə ev var, Allahımız var damır. Bəli. Xəstə adamam, öz pulumu özüm üçün güclə pensiyam. Xanım, biraz ehtiyatlı olun. Mən özüm qorxuram burada dəyirmələr. Bak, gördün. Bak, ər vurmaq olmur. Bak, görsən, malalar tökülür. Ancaq bir dən sözdüm, ha. Mənim evim belə olmur, bak. Mənim evim daş kimi olur. Heç nə olmamış. Köhnə evlərdə daş kimi. Daş kimi olur. Ancaq indi ər vurursa, xanım, malalar tökülür. Bak, özün gördün. Özü bir dənə həyəti çək buradan. Buradan çək, yine oyanayım. Hələ burada deyil, bak, burada. Oran yox. Bak, buradan çək. Bak, buradan gəl, çək. Bak, buradan görəcəksən. Bak, qonşunun divarı var, bak, qonşunun divarı var. Aha. Bu gecədə onu qazıyacaqlar. Bu pəncərəli divar. Hə, hə. 12 metrə dərinliyində qazıyacaqlar. Bu gecə. Hər gecə gəlib qazıyırlar. Hər gecə qazıyırlar.
Gecə saat, səhər saat 6-7-dən traktor burada işləyir. Nağa da qorxu çəkəsən. Evlərim tərpənir, şüşələr cığın-cığın gəlir. Bab əl eləyir şüşələrim. Andasın Allaha, bab əl eləyir. Oturə bilmirik evdə, qızım. Qurban olum sənə. Nə olar, bəlkə pəna Allaha. Bilirəm ki, sən mərd qızsan, kişi qızsan, aydınlaşdırırsan. Çünki mən Elnara demişəm, Elnara, milyon dana adam gəlsin çəkilişə, Fərhanə xanım kimi bunların çəkilişindən ola bilməz. Minnətdaram, çox sağ olun. Aydınlaşdırma, sizin canımıza mən canımı da verəm. Biz xalqımızın yanındayıq, biz haqqı tapdananın yanındayıq. Yəqin buradan da bütün lazımı qurumlar, orqanlar səsimizi eşitər, belə yaşamaq olmaz, insanlara belə zülüm vermək olmaz. Can, qadaların gəlsin mənə, qızım, baş şodan. Dəyərli izləyicilər, izləyin, paylaşın, paylaşın ki, görün ki, ölkədə nələr baş verir. Bax, görürsən, ona bax, ora baxın, mənim evimin divarıdır, görürsən, nə gündədir, bax. Sökük, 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 onu traktor elədi. Traktor vurdu qırmağını, qışqırdım, ürəyim getdi. Məhbibə xanım, bir daha müraciət elə. Bax, qurban olaram sizə, baş şodan olaram, ay prezidentim, ay orqanlarım, yaxşı qabiliyyətli qanacaqlı insanlarım, 47 orqanlarım. Xahiş edirəm sizdən, bizə rəhm eləyin, biz qoca arvadıq, qoca insanıq, yaşlı adamlar var burada, uşaqlı qadınlar var burada, bizə kömək olun, heç olmasın bizə yapılımızı versin, çıxarsın bizə, ya da xahiş edirik sizdən, bu tikintilər, nə qədər yaşayış var burada, bunları saxlasınlar, bu söküntüləri eləməsinlər, oldu, traktorları saxlasınlar. Oldu, çox sağ olun. Qurban olaram sizə, əlləriniz var olsun, Allah sizə can sağlığı versin, prezidentimizin ayağının altında ölərəm, qurban olaram ona. Valla 47 namuslu bizim ölkəmizin prezidenti var, onun Mehriban xanımına qurban olun. Nə olar, bizim bir dənə əraz çəksinlər, bizə bir dənə yol göstərsinlər, bizə gəlsinlər, çağrı eləsinlər. Biz burada İraq olsun qaçqın döyürük, biz burada qaçqınlara ev verildi, sənə qurban olun. Üstə. Sağ olsun prezidentimiz ki, onların torpaqlarını aldı, verdi. Bu rəfaildən biz 2 ildir qutara bilmirik. İnşallah qutararsınız. 2 ildir ya zülümdəyik, düz 2 ildir. İnşallah. Öldü. Haq yerini tapar. Sağ ol, Məhbubə xanım, siz sağ olun. Minnətdaram sizə. Çox sağ olun, dəyərli izləyicilər.